Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Zoğalın faydalı xüsusiyyətlərini hər zaman eşidir və bilirik. Lent Aza istinadən xəbər verir ki, bu dəfə endokrinoloq Zuhra Pavlova zoğalın faydalı xüsusiyyətlərindən danışıb. Həkim bildirib ki, bu gilə meyvənin müntəzəm istehlakı ölüm ehtimalını 31% azaldır. Belə ki, zoğalın tərkibində orqanizm üçün çoxlu vacib elementlər və bakteriyaların çoxalmasının qarşısını alan xüsusiyyətlərə malik fenol var Pavlova, zoğalın pəhrizə əlavə edilməsinin çox faydalı olmasını da vurğulayıb. Endokrinoloq xəbərdarlıq edib ki, zoğalı çox istehlak etmək və həddi aşmaq olmaz. Həddindən artıq bu gilə meyvəni yemək mədə bağırsaq problemlərinə səbəb ola bilər. Təzə zoğalın tövsiyə olunan dozası gündə 100 qramdan çox deyil və ya 2 yemək qaşığı qurudulmuş zoğaldır.